Salam çox dəyərlı kanal izləciləri. MHəm riyazət məsələlər kitabından izahlara davam edirik. Mövzumuz çoxluq və ehtimal. 3-cü mövzu ehtimala aid çalışmaların izahı. Çalışma 101. 100-ə qədər təlimlərin izahını daha öncəki ə, video izahlarda izah vermişik. Yəni istəsəniz ə, Əlbəttə ki, kanaldan axtarıb tapa bilərsiz. 101-də yazır ki, 4 müxtəlif kitabı bir rəfə neçə müxtəlif üsulla yerləşdirmək olar. Keçən video izahda 4 müxtəlif e, kitab yox, məsələn, 4 müxtəlif şəxsdən söz gedərsə, bir e, dedik ki, bir düz xətt boyunca neçə müxtəlif üsulla e, əyiləşir, yəni ki, öz yerini dəyişir, yer dəyişmədi. Yerini dəyişəcək. Və ona görə də deyirdik ki, əgər 4 şəxs olarsa Əksərçə 4 faktorial e, olacaq, yəni üsulların sayı 4 faktoryala bərabərdir. Faktorial nədir? Faktorial e, ədədin sağına nida işarəsi yazılmaqla yazılır və 1-dən müəyyən sayda ədədlərin bir-birinə, yəni ardıcıl ədədlərin bir-birinə vurulmasından. Ardıcıl ədəd nədir? 1-dən yəni, başlayır, 1, 2, 3, 4. Bax bucür e, ardıcıl müəyyən sayda, yəni 4 e, faktorialdsa, deməli 1-dən 4-ə qədər ədədlərin bir-birinə vurulması olmuş olacaq. Bu, e, yəni ailə üzvləri haqqında, şəxslər haqqında danışanda bunu da demişdi keçən videoda. Burada da kitablarda, kitablarda e, təsəvvür edirik ki, məsələn beləki A, B C, D kitabları və ya da A, B, C, D şəxsləri. Bunlar necə yerini dəyişsə, kitabların yerində bu cür dəyişə bilərdik və 4 faktoriala bərabər olardı. 4 faktorial nədir? Biz dedik ki, 1-dən 4-ə qədər ədədlərin bir-birinə vurulması. Yəni 4-dən 1-ə qədər fərqi yoxdur, azalan və ya artan sırayla. Ona görə də nəyin edirik? 4 vurulsun 3 vurulsun 2 vurulsun 1 bərabərdir. 4-ü 3-ə vuran da 12, 12-ni 2-yə vuran da 24, 24-ü də 1-ə vursaq elə 24, 70 olacaq. Deməli Doğru cavab A variantında verilmişdir. Növbəti 102-ci çalışmada yazır ki: 5 nəfər yan-yana qoyulmuş 5 stolda neçə müxtəlif üsulla otura bilər? 5 nəfərdir. 5 dənədə yer var. Yəni bu deməkdir ki, 5 şəxs bir düz xətt boyunca Nəcis üsulla yerini dəyişməkdən söz getmiş olur. Necə ki biz orada 5 faktorial deyiriksə, eyni tipli çalışmadır. Burada da 5 faktorial olacaq və 5 faktorial nəyə bərabərdir? 5-dən 1-ə qədər, yəni 5 * 4 * 3 * 2 * 1 ədədlərinin bir-birinə vurulmasıdır. Bu da bərabərdir 120 etmiş olacaq. Əsasən siz faktorialları əzbərlə də bilərsiz, yəni öyrənə bilərsiz. 5 faktorialın 120 olduğunu, 4 faktorialın 24 olduğunu, 3 faktorialın 6 olduğunu, 2 faktorialın da elə 2 olduğunu, 1 faktorial da 1-ə bərabərdir. Yəni bunları əzbərlə də öyrənə bilərsiz və yaxud da ə arzı olaraq vurmuş olarsınız. 6 faktorialı nədir? 6-nı 120-yə vurarıq. Yəni 5 faktorialı nəcsədirsə, elə bil ki bir dəfədə 6-nı vurur, 6-nı 120-yə vurur. Sonra 7 faktorial məsələn 6 faktorialı nəcsədir? 120 720-dir. 720-ni nə edirik? Vururuq 7-yə və bucür davamı olaraq tapmış olarıq, neçə 70 olacaq. Qısaca hesablama üsullarının deyim ki, bilmirəm başa düşdüz, düşmədik. Yəqin ki aydın oldu. Yazır ki, 7 nəfər dairəvi masa arxasında neçə müxtəlif üsulla otura bilər. Keçən dərs e, biz faktorial olaraq hesablayırıq. Yəni sona qədər hesablamanı aparmırdıq, vurmurduq və deyirdi ki, əgər dairəvi masa ətrafında əyləşibsə, bunun e, sadə yolla izahını da dedim ki, necədir? və deyirdim ki, əgər dairəvi masa arxasında əyləşirsə, faktorial olaraq 7 əgər neçə şəxsdirsə, məsələn, n nəfər şəxsə n-1 faktorial olaraq hesablanmış olur ki, burada 7dirsə 7-1 yetdi faktorial olacaq ki, bu da bərabərdir 6 faktorial edir. 6 faktorialda 6-dan 1-ə qədər ədədlərin bir-birinə vurulmasıdır. Bu da ə 720 etmiş olacaq. Mən qısaca yazıram. Siz 6-dan 1-ə qədər ədədləri bir-birinə vursaz 720 olduğunu tap 120-nin işarələdim. 720 C variantında verilmişdir. 104-də yazır ki, 6 nəfər dairəvi masa arxasında neçə müxtəlif üsulla otura biləcək şəxslərin sayı 6-dırsa, biz dedik ki, n nəfər n-1 faktoriya olaraq hesablanmış olur. Ona görə də 6-dırsa 6-1 E, faktorial bu da bərabərdir. 5 faktorial 70 olacaq. 5 faktorial da 120-yə bərabər o'lar. Keç, doğru cavab B variantında verilib. 105 Yazır ki, Murat sözünün hərflərinin yerini dəyişməklə mənalı və ya mənasız neçə söz düzəltmək olar? Sanki belə deyək də, e, Murat sözü Hər hərf bir şəxsdir və öz yerini dəyişəcək. E, yəni neçə üsulla düzülmüş olacaqlar? Yəni bunu bizdən istəyir. Murad sözündə neçə hərf var? 5 hərf var. Deməli 5 faktorial olmuş olacaq. 5 hərf 5 faktorial və e, bu da nəyə bərabər olacaq? 120-yə bərabər olmuş olacaq ki, doğru cavab A variantı. Deməli Murad sözünün hərflərinin yerini dəyişməklə mənalı və ya mənasız 120 söz düzəltmək olar. Bax burada diqqətli olaq. Əgər Murad sözündə Murad olmasaydı, başqa bir söz olsaydı ki, bax bu sözdə eyni hərflər iştirak etmiş olsaydı, bu başqacür hesablanmış olardı. Növbəti çalışma baxıram ki, ona bənzər, ona görə də izahatı saxlayıb və yəni, ətraflı danışmağı 106-da davam edərik. 106, -da 106 nömrəli çalışmada görək nə yazır. Yazır: "Bulud" sözünün hərflərinin yerini dəyişməklə mənalı və ya mənasız neçə söz düzəltmək o lar. Baxın. Daha öncəki çalışmada hər hərfdən Murad sözündə 1 dənə idi. Amma burada bulud sözünə baxırıq ki, nə var burada? 2 dənə eyni hərfdən var. Və bunu içöncə hərflərin sayı 5 idi. Yəni biz 5 faktorial oraq qeyd edirik. Daha sonra nəyin edirik? Ha diqqətli olaraq. Bunu nəyin edirik? Bölürük. Bax bu bölünəcək. 2 faktoriya. Bu bölməni istəsəsiz bucur yaza bilərsiz, fərqi yoxdur. Kəsr xətti şəklində də yazarıq. Nəçədə nədir? Məsələn ki, u hərfindən 2 dənədir. Ona görə də 2 faktoriya ilə bölmüş oluruq. Əgər ki u hərflərinin sayı və məsələn də eyni hərfdən, məsələn deyək ki, 2 dənə u var, məsələn 2 dənə də a var. Bax bu eyni hərfləri bir-birinə vurardıq. Yəni bunların faktorialarını bir-birinə vurardıq və ümumi e, fa, e, hərflərin faktorialını buna bölmüş olardıq. Qarşı gələr çıxmasa, o haqqında da izahım verərəm. Buna görə də bərabərdir. Yazırıq ki, 5 faktorialı nəticə eləyirdi? 120 etdiyini bilirik. Bunu da bölərik. 2 faktorial 2-dir. Bərabər də 60. Siz düzəltmək olar deyirik. Doğru cavab da B variantında verilmişdir. Davam eləyək növbəti cəhətləşmə. 107. Yazır ki, əmtə sözünün hərflərini yerini dəyişməklə mənalı və ya mənasız neçə söz düzəltmək olar? Diqqətli olaq. Daha öncəkində, yəni necə edirdik? Nəçə dənə hərf varsa, o qədər faktorial götürürdük. Məsələn, necə hərf var sözdə? 5 hərf var. 5 faktorial götürürük və təkrar hərflərin sayı qədər faktoryala bölmüş olurduq. Necə? Mən təkrar 3 dənə A hərfi var ki, yəni təkrar hərflər bunlardır. Deməli 3 faktoryala bölmüş olarıq. Və bu da bərabərdir. 5 faktoryal 120 eləyir. 120-ni necə edirik? 3 faktoryal. 3 vuru 2 vuru 1 6 eləmiş olacaq. Bərabərdir. Eee 120-ni də 6-ya bölmüş olsaq, eləyəcək 20. Deməli 20 mənalı və mənasız söz düzəltmək olar. Buna biraz açıqlamasını gətirək, necədir? Niyə belədir? Məsələn, əm tə ə. Diqqətli olaq. Bu ə ilə bu əni yerini dəyişsək, heç bir məna kəsb etmiş olmayıq. Yəni belə deyək də, heç bir söz yaranmır. Məsələn, deyək ki, bu birinci ədir, bu ikinci ədir, bu da üçüncü ə əolaraq götürmüş olsaq, birinci ilə ə oldu yerində qaldı. Daha sonra m t bu 1 2 gəldi 1-in yerinə 1 gəldi 2 iki, 2-nin yerinə yenə ə ə eyni e, heç bir mənasız bir mənalı və mənasız söz yaranmadı. Elə daha öncəki söz olduğuna görə, yəni buna görə, yenə yəni, biz əslində bərləriş biraz açıqlamasını verdim ki, daha ətraflı da ə, bir daha deyim ki, bizim ə, video izahlardan yararlana bilə, ə, video izahlarımız və hazırlıq qruplarımızdan yararlanıb daha ətraflı, daha aydın izahlar izahlarla sertifikasiya və mik hazırlığı keçə bilərsiz. İbtidai riyaziyyat, ibtidai riyaziyyatdan əlbəttə ki, ibtidaisinin müəllimləri. Hər birinizə uğurlar. Bura qədər izlədinizsə, təşəkkürlər. Bəyənib ə, kanala abunə olmağı unutmayın. Davamı növbəti video izahda gələcək. 108-ci video izahı çalışmada Artıq məsələn ə və t hərfləri var ki, hər ikisindən iki dəfə təkrarlan, hər ikisindən təkrarlanmış olub. Ona görə də bunun hesablaması necədir, gələn videoda izahda daha ətraflı danışmış olaram.